Xanım Fatıma Zəhra buyurdu ki, xoşbəxt o insandır ki, əlini sevsin. Həm həyatında, həm dünyasını dəyişəndən sonra. Və Xanım Fatıma Zəhranın sözünün mənası budur. İnna səidə, kullə səid, haqqı səid, xoşbəxt. Belə sözün əsl mənasında, Xanım Zəhra deyir, həqiqi mənasında xoşbəxt o insandır ki, mən əhabbə əliyyə, əlini sevmişim. Əlini sevmədən xoşbəxt olmaq olmaz, xeyr olmaz. Niyə? Allah xoşbəxt, belə deyirlər. Allah xoşbəxt eləyəndir. Deyirəm, bəli, Allah xoşbəxt eləyəndir. Amma Allah Taala özü bunun üçün bizə yol qoyub, səbəb qoyub, vasitə qoyub. O vasitə Məhəmməd və Ali Məhəmmədin sevgisidir. Mən də belə deyərəm onlara. Deyirəm ki, yaxşı, insanın susuzluğunu yatızdıran Allahdır. İnsanı doyuzduran Allahdır. Amma çörək yeməklə doyursa, su içməklə susuzluğun yatır. Bu məsələ də belə. İnsanı xoşbəxt edən, saadətə çatdıran Allahdır. Amma Allah bunun üçün də vasitə qoyub. O vasitə xanım Fatıma Zəhra göstərir bizə.